Göygöl Regional Meşə Təsərrüfatı Mərkəzinin əraziləri. Hal-hazırda Goranboy ərazisindəyik. Daha doğrusu Ağcakənddəyik. Deməli burada güney hissələrdə olan palıd ağaclarının üzərində sarmaşığın bir növü olmalıdır. Belə minlərcə demək parazit həyat keçirən bitkilər aşkarlamışam. Belə görünür ki, bu ağacların deməli yaşamasına onlar tamamilə mənfi təsir göstərir və ağacları qurutmağa başladıb. Görürsünüz, sanki həmişə yaşıl bir ağac olub, çox da bərk olmayan yarpağa, gövdəyə malikdir. Demək olar ki, həmin bu bitki, bu sarmaşıq biraz da gövdələşib, təxminən diametri 1,5 santimetrə qədərdir. Tamamilə ağacın içərisinə doğru keçib yaşayır və ağacın demək olar ki, bütün yeməyinə, payına şərikdir, suyuna şərikdir. Bir daha baxaq. Palıd ağacının öz budağı kimi burada həyat tərzi sürürlər. Bax, görürsünüz, qarşı hissədəki ağaclar başlarında, üzərində də var. Həmin parazitin, deməli, yemşan ağacının da üzərində olduğunu müşahidə edirik.